Sosial şəbəkələrdə çoxları onu Maksim adı ilə tanıyır. Sadə karandaşı ağ vərəqə toxundurmaqla fotoşəkillərdən fərqlənməyən portretlər yaradır. Bəziləri bir neçə saata, bəziləri isə 50 saata başa gəlir. İzləyicilərdən də müsbət rəylər alır. Bu rəsimlər peşəkar rəssamın deyil, iqtisadiyyat üzrə təhsil alan Məhsun Hüseynovun karandaşından çıxıb. Məsələn, portret işləyəndə birinci onu əsas məsələ durmaq, simmetriya məsələsi var, onu tuturduqdan sonra. Hər şey məktəbdə oxuyanda karandaşla hamının çəkdiyi adi rəsmlərdən başlayıb, sonra keçib müxtəlif adamların şəklini çəkməyə. Məhsun nəinki rəngbərəng boyalardan, heç rəngli karandaşlardan da istifadə etmir. Onunki qaradır, adi qara karandaş. Mənim elə bir sahəm hiperrealizmdə, yəni olduğu kimi detallarla, hər bir detala fikir verirəm. Amma boyada onu eləmək olmur. Məsələn, üz çəkirəm dəri. Dərinin hər bir nöqtəsini qələmin ucu itirir deyə iynə kimi işləmək olur. Amma boya o qədər də alınmır da, o dərəcədə dərinə inmək olmur. Ancaq qara karandaşla çəkməyin də öz çətinliyi var. Səttar Bəhlulzadənin siqaretinin tüstüsünü, mavi gözlü qadının gözünün rəngini, sarı saçları qara karandaşla çəkməyin çətinliyi kimi. Əsas məsələ ilə onu görməkdə, onu yəni hər adam görüb ora həkk eləmək biraz qəliz məsələ, çox məşq eləmək lazımdır. Bir yerdə, məsələn, sinəsinin parıltısını göstərmək istəyirsənsə, onun qıraqları nisbətən az da olsa qara olmalıdır. Onun görə açıqdan tündə doğru girirsən, o da çox vaxt alır. Amma alınır. Məhsunun emalatxanası olmadığından evdə çəkir. Ən böyük arzusu emalatxanasının olması, bir də peşəkar rəssamlıq təhsili almaqdır. Deyir, onda rəngarəng boyalardan da istifadə edəcək.